bayramına aparan yolun 3-cü çərşənbəsi yel çərşənbəsindən danışacağıq. İlk bahar gəlir, ən şirin, ən gözəl arzular gəlir. Bu gözəl yurduma ilk bahar gəlir, ən şirin, ən gözəl arzular gəlir. İslam əslində düz deyil, çünki papağı qorumaq lazımdır, papağı. Novruz bayramınız mübarək olsun, təbiyyət əlində. Şamamalar sinəndə, bükülüb şəkər qəndə, səni götürüm qaçım Cəllabaddayı kəndə. Mübarək olsun, Novruz bayramınız mübarək olsun. Bu dağların meşəsi, gözəldir bənövşəsi, Cəllabada gedən qızın saz çalmaqdır peşəsi. Səməni gözəl, indiyəm yana, xoş ətir yayılır bu şirin cana. Bir saat dilişib ki, verməlisən, əlin eyləsin. Ta gördü ki, əl çəkmirsən, verdi. Əgər sözüm varsa, sən mənim üzümə de. Gedib burada mənlə öpüşüb, arxada danışmaq. Bayramımız mübarək olsun. Bayramınız mübarək. Sərbaycana, əziz bayramımız mübarək olsun.